Vüsalə Əlzadənin hərbiçi qardaşı qəzada vəfat etdi. Astarada yol nəqliyyat hadisəsi baş verib, sürücü ölüb. APA-nın cənab bürosunun verdiyi məlumata görə, qəza rayonun Şahağa çükənd ərazisində qeydə alınıb. Bakı sakini olan Əli Hüseyn Rəfail oğlu Əlzadənin idarə etdiyi 90 MZ 032 dövlət qeydiyyat nişanlı Mercedes markalı avtomobil idarə etmədən çıxaraq əvvəl ərazidən keçən qaz xəttinə, sonra isə işıq dirəyinə çırpılıb. Nəticədə sürücü hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. AP-nin məlumatına görə dövlət sərhəd xidmətinin zabiti baş leytenant Əli Hüseyn Əlzadə Atavənin tanınmış aparatçısı Vüsalə Əlzadənin qardaşıdır. Onu da qeyd edək ki, Vüsalə Əlzadənin bu gün qəzada vəfat edən qardaşı o, 5 bacının bir qardaşı idi. Allah rəhmət eləsin.